ederek Hudafarin Körpüsü'nün istikamet yanına. Hudafarin Körpüsü kabahtadır. Bu da şu düşman tarafından dağıtılmış Azerbaycan vatandaşlarının evleri. Cəbrayıl şəhərinin mərkəzi. Bir dənə də salamat bina yox. Bir dənə də bina qoymuş. Yalnız orada hərbi hissə özləri üçün tikiblər. Bütün qalan infrastruktur, evlər, binalar, məktəblər, ictimai binalar hamısı sökülür. Düşmən tərəfindən cavab verəcək. Beynəlxalq məhkəmələrdə cavab verəcək. Mən demişəm, bir də demək istəyirəm ki, beynəlxalq gruplar gelecek, ekspertler gelecek. Bütün ziyan hesaplanacak. 30 yıl ərzində bize vurulmuş ziyan hesaplanacak ve onlara karşı təzminat davası açılacak. Ve bugünlerde Kəlbəcəri dağıdan, meşeleri qıran, binaları, məktəbləri yandıran düşmən onun da cevabını verecek. Onlar hesab edirlər ki, bu dağıdıqlardan sonra heç vaxt Azərbaycan əhalisi bura qayıtmayacaq. O məqsədlə buranı dağıdıblar. Amma səhv ediblər. Biz qayıtmışıq, bax durmuşuq burada. Öz doğma torpağımızda. Cəbrayıl şəhərində. Və bütün buraları bərpa edəcək.